يا دافع الخطوب، يا جابر المعطوف، يا من هو مندوبي، فعفوك مطلوبي. يا دافع الخطوب، يا جابر المعطوف، يا من هو مندوبي، فعفوك مطلوبي. بسم الله الرحمن الرحيم، وبه نستعين، إنه خير ناصر ومؤين، وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين. Bizim bugünkü bəhsimiz, bugünkü dərsimiz keçən bəhslərin davamı olaraq Allahın ədaləti barəsində olan bəhslərindədir. Keçən dərslərdə işarə olundu ki, Allah Mütəalın ədalətli olması həm əqli baxımından, həm də Quran və hədislər baxımından açıq aydın məsələlərdən biridir. Burada heç şək şübhə yoxdur. Və bu məsələni isbat etmək üçün öncə biz hüsnü qüp-i əqli barəsində danışdıq və hüsnü qüp-i əqliyə əgər biz bu məsələni qəbul edəriksə və qəbul edə bilərik ki, əql bəzi şeylərin, bəzi feillərin, bəzi əməllərin yaxşı və yaxud pis olmağını dərk edir. Yəni, bu məsələyə bir sıra məsələlər bağlıdır. Onlardan biri Allahın ədalətini isbat etmək idi ki, keçən dərsdə bu barədə danışıldı. Və işarə olundu ki, Allah Mütəalın ədalətini isbat etmək üçün biz hüsnü qüp-i əqli məsələsindən kömək alırıq. Xülasəsi bundan ibarət idi ki, əgər Allah Mütəal zülm edərsə, ədalətli olmazsa, zülm əqli nöqteyi nəzərdən qəbih bir işdir, bəyənilməyən bir işdir, pis bir işdir. Allah Mütəalda qəbih işi, münasib olmayan işləri eləməz. Bəs nəticədə Allah Mütəalın ədalətli olmağı sübuta yetirilirdi. Amma əgər hüsnü qüp-i əqlini qəbul biz etməsək, desək ki, hər bir şeyin yaxşı və yaxud pis olmağı, qəbih və yaxud da həsən olmağı şərin əsasındadır. Əgər belə olarsa, bu məsələni biz yəni, yalnız və yalnız şəriətin öhdəsində qoyaruqsa, bu surətdə Allahın, necə deyərlər, ədalətli olmağın isbat etmək biraz çətin olar. Ancaq və ancaq biz gərək qənaət edək Quran ayələrinə, vəhyin özünə, bu surətdə hardan məlum ki, bu vəhy özü doğrudur, yoxsa doğrudur. Bu surətdə peyğəmbərləri olan mərifət qapısı bağlı olar və həmçinin başqa məsələləri ki, bu məsələyə bağlıdır. Bəs buna əsasən hüsnü qüp-i əqli əsasında Allahın ədalətli olmasını rahat biz isbat edə bilərik. Və həmçin işarə olundu ki, adətən zülm edən insan nə üçün zülm edir? Ya həmin işin, həmin əməlin zülm olmağın, qəbih olmağın bilmir və yaxud da bilir, lakin o zülm etməyə ehtiyacı var, bir məqsədi, bir hədəfi var, ona çatmaq üçün zülm edir. Və yaxud da zülmün qarşısını ala bilmir, məcburdur zülm etsin. Bu kimi amillər səbəb olur ki, bir varlıq başqasına zülm etsin. Amma Allah Mütəal barəsində bu amillərin heç birinin yolu yoxdur. Çünki Allah Mütəal hər bir şeyə alimdir, elmi mütləq şəkildədir. Və hər bir şeyin zülm olmağın, qəbih olmağın, pis olmağın və yaxud da yaxşı olmağın çox gözəl bilir. Və qüdrəti də mütləq şəkildədir, hər bir şeyə qüdrəti vardır. Bu, necə deyərlər, əgər bir yerdə zülm varsa və zülmün də qarşısını almağa və həmçün zülmü onun müqabilində dayanan varlıqların hamısına qüdrəti çatır və bu baxımdan da ehtiyacı yoxdur onu zülm etməyinə. Başqa baxımdan da Allah Mütəal zatı baxımından qəniyyün ələl itlaqdır, mütləq şəkildə qənidir, ehtiyacsızdır və ehtiyaclı olduğu üçün də heç necə deyərlər, başqasına zülm etməz. Çünki ehtiyacı yoxdur. Necə deyərlər, bütün varlıqların ona ehtiyacı var. Və o insanları ki, zülm edirlər, ehtiyacları, bəzən ehtiyacları olduğu üçün bu zülmü edirlər. Bəs zülmə səbəb olan bir neçə amil vardır ki, ya cəhildir, ya acizlikdir, ya ehtiyacdır. Bu amillərin heç biri Allah Mütəalada olmadığı üçün, bəs bunu əsasən biz rahat şəkildə deyə bilərik ki, Allah Taala heç vaxt zülm etmir. Bu, keçən dərsin xülasəsi idi. Amma bugünkü bəhsimiz ən önəmli məsələlərdən biridir və
hüsnü qüpü əqli məsələsinə bağlıdır. O da bu məsələdir ki, Allah mütəal bir iş ki görür, hər hansı bir iş ki görür, bu işi əmələ gətirəndə, bu feilləri icad edəndə, hər hansı bir şey yaradanda, hər hansı bir iş görəndə, bunun müəyyən bir hədəfi, məqsədi var yoxsa yox? Bu, önəmli məsələlərdən biridir. Baxın, biz öz həyatımıza, insanların hər bir öz həyatında hər hansı bir iş görürsə, müəyyən məqsədə, müəyyən hədəfə çatmaq üçün bu işi edir. Yəni, sən, mən, ətrafımızda olan bütün insanlar sübh vaxtı ki, durur, hərəkət edir, yemək yeyir, yeməkdən sonra başqa işlərin dalıcan gedir. Yemək yeməkdən də bir hədəfi var ki, ehtiyacını aradan qaldırsın, buna enerji gəlsin və yemək yedikdən sonra bəzi işləri görəcək ki, onlara o işləri görməyə qüdrəti çatsın. Və evdən xaric olur, müəyyən işin dalıcan gedir, orada da bir hədəfi vardır. Ya öz şəxsi problemi həll eləmək üçün, ya ailəsinin problemini həll eləmək üçün. Hər halda hər bir insan hər bir işin dalıysa, gedirsə, hər hansı bir işi etmək üçün evdən xaric olursa, hətta ev daxilində ki, müəyyən işləri görürsə, bu işlərin müəyyən bir hədəfləri var. O hədəflərə çatmaq üçün insan bu işi görür. Hətta mən deyərdim ki, insanlardan əlavə, insanlardan yaradılış baxımından aşağı olan heyvanat aləmində də bu müəyyən hədəfləri biz görürük. Hər hansı bir heyvan hərəkət edir, yeyir, oturur, yatır və bu kimi işlər ki, görür. Onların öz səviyyəsində də onların məqsədləri, hədəfləri var. Ümumiyyətlə, harada hərəkət varsa, orada fəlsəfi baxımdan bir qayət və hədəf də olmalıdır. Yəni, hərəkət var nəyə doğru? Həmin o nəyə doğrusu hərəkət edirsə, o olur bunun qayəti və hədəfi. Bu, insanlarda qabili təsəvvürdür. Biz bunu görürük və həmçinin heyvanatlar aləmində də bunu görmək olar. Lakin sual buradadır ki, Allah mütəal ki, bəzi işləri görür, ən böyük bu aləmləri yaradır, mələklər aləmi yaradıb, milyonlarla heyvanat, insanları, ondan sonra bitkiləri. Bunlar hamısı Allahın feilləridir. Peyğəmbərlər göndərir. Peyğəmbərlərin vasitəsilə kitablar nazil edir. Bunlar hamısı Allahın feilləridir. Sual budur ki, Allah mütəal bu etdiyi işlərin, necə deyərlər, bu yaratdığı məxluqatın və bunun kimi hər hansı Allaha nisbət verilirsə bu feillər, Allah mütəalın bu feillərində, bu işlərində müəyyən bir hədəfi var yoxsa yoxdur. Bu sualın cavabında imamiyyə və həmçinin mötəzilə, yəni əhl-i təsənnündən olan mötəzilələr ki, əqlə biraz qiymət verirlər, dəyər verirlər, onlar əqli nöqtəyi nəzərindən buyururlar ki, bəli, bu təbii bir məsələdir və gərək də olsun. Necə adi bir insan üçün hər hansı bir işi edəndə deyirik ki, onun bir müəyyən məqsədi var idi, bir hədəfi var idi, o hədəfə çatmaq üçün bu işi gördü. Allah mütəal ki, kamil bir varlıqdır. Heç vaxt bir işi əbəs yerə hədəfsiz və məqsədsiz edə bilməz. Bəs Allah mütəalında işlərinin müəyyən hədəfləri vardır və məqsədləri vardır. Allah mütəal hər hansı bir işi görürsə, müəyyən bir hədəfə, müəyyən bir məqsədə çatmaq üçün bunu edir. Bu, imamiyyə və mötəzilənin cavabıdır. Və çox təəccüblüdür bu məsələdə, Əşairə yenə də imamiyyə ilə, həmçin mötəzilə ilə nəzərləri müxtəlifdir və onların fikrincə Allah mütəal hər hansı bir işi gördükdə müəyyən məqsədi yoxdur. Heç bir hədəfi yoxdur. Belə bir ünvanda, yəni imamiyyə və mötəzilənin kəlamları budur ki, buyururlar ki, əfalullah müəllələtun bil əğraz. Yəni Allah mütəalın bütün feillərinin müəyyən hədəfləri, məqsədləri vardır. Bu hədəflərə, məqsədlərə çatmaq üçün Allah mütəal bu feilləri, bu işləri edir, yaradır. Amma bunun müqabilində əşairə deyirlər ki, əfalullah, yəni Allahın feilləri qeyri müəllələtun bil əğraz, yəni müəyyən bir hədəfləri, qərəzləri, məqsədi yoxdur. Başqa sözlə, yəni Allah Taala Quranda ki, buyurur, la yusəlu əmma yəfəl və hum yusəlun, Allah mütəal etdiyi işlər üçün sual olunmayacaq və digərləri etdiyi işlər müqamilə sual olunacaqlar. Yəni, Allah Taala barəsində, Allahın feilləri barəsində heç sual yoxdur, o nə bilsə istədi eləyir. Heç bir məqsədi də yoxdur, heç bir hədəfi də yoxdur.
Bu əşairənin fikri. Baxanda bunların nəzəri ilk baxışdan necə deyərlər, çox süst nəzərə gələ bilər. Amma bunlar ki, bu sözü deyiblər ki, Allahın fiillərinin heç bir hədəfi, məqsədi, qərəzi yoxdur. Özlərinə məxsus dəlilləri vardır. Əgər onlar bu dəlillərinə, necə deyərlər, istinad edib bu sözü deyirlərsə, məlum olur ki, bunların sözü dəlilsiz və məntiqsiz deyil. Diqqət yetirin, əvvəl onların dəlilinə bir işarə edək. Əşarələr deyir ki, hər bir varlıq, əgər müəyyən bir hədəfə və müəyyən bir məqsədə çatmaq üçün bir işi edirsə, deməli, həmin varlıq, həmin varlıqda bir boşluq var, həmin varlığın, necə deyərlər, hər hansı bir kamalı yoxdur və naqisdir. O nöqsanı aradan qaldırmaq üçün, o hədəfə çatmaq üçün bu işi edir ki, o boşluğu doldursun, o nöqsanı aradan aparsın, kamilliyə doğru hərəkət etsin. Diqqət yetir, əşairənin bu dəlili sadə bir dəlil deyil. Biz gərək bunların bu dəlilini cavablandıraq. Həqiqətdə onların zehnində bir şübhə var idi ki, o şübhəni həll edə bilmədikləri üçün bu nəzəri qəbul edirlər ki, Allahın fiillərinin heç bir hədəfi, məqsədi yoxdur. O şübhədə bundan ibarət idi. Deyir ki, baxın, hər hansı bir insanı siz nəzərdə tutun. Hər hansı bir insanı. İnsan durur, sübh vaxtı gedir, yemək yesin, çay içsin. Nə üçün? Çünki ehtiyacı vardır. Əgər o yeməyi yeməsə, o suyu içməsə, o çayı içməsə, bunda enerji olmayacaq, qüdrəti zəifləyəcək, iş görə bilməyəcək. Və yaxud da gedir müəyyən bir idarəyə, öz problemin, sənədlərinin, necə deyərlər, dalıyıca o sənədləri düzəltmək üçün. Yəni, misalları çoxdur. Bu misalları siz insanın feillərinin hər birinə bu misalı vurmaq olar. Bir nəfər gedir dərs oxumaq üçün. Hal-hazırda bir nəfər gedir dərs oxumaq üçün. Nə üçün bu dərs oxuyur? Məqsədi nədir, hədəfi nədir? Çünki özü özündə hiss edir ki, mənim elm oxumağa ehtiyacım var. Mən cahiləm, mən bu cəhlimi aradan qaldırmaq üçün gedirəm filan elmi oxuyum. Bu birinci hədəf ki, cəhil aradan geçsin, elm əldə eləsin. Və ikinci mərhələdə, yenə də bunda başqa bir boşluq var. Elm əldə edir ki, maddi və mənəvi boşluqların aradan qaldırsın. Bir nəfər gedir, təbabət elmini oxur. Həkimlik sahəsində müəyyən bir ixtisasa yiyələnir. Biri budur ki, xidmət, bir hədəfi bu ola bilər ki, insanlara xidmət eləsin. İnsanlara xidmət eləmək çox gözəl bir hədəfdir, gözəl bir məqsəddir. Lakin başqa bir hədəfdə maddi ola bilər. Çünki bunun ehtiyacı var, gələcəkdə fikirləşir ki, mən həkim olaramsa, mən mühəndis olaramsa, mən filan məqama yiyələnə bilərəmsə, gərək bu işləri görəm. Bu işləri görməsəm, o hədəfə çata bilməyəcəm. O hədəfə çata bilməsəm, mənim bu dünyada, ən azından bu dünyada axı yaşayışım münasib olmayacaq. Bəs baxın, hər hansı bir varlıq, insan məxsusən, əgər bir işin dalıca gedirsə, özündə olan boşluqları, özündə olan çatışmayan cəhətləri aradan qaldırmaq üçün bu işləri edir. Ki, o boşluqlar aradan geçsin. Əşairə sözü bundan ibarətdir ki, əgər Allah Mütəal barəsində də bu sözü desir ki, Allah Mütəalın necə deyilir, işlərində, feillərində müəyyən hədəfləri var. Bəs mənası budur ki, Allah Mütəalın da müəyyən boşluqları var. Müəyyən, necə deyirlər, çatışmamazlıqları var. Nə uzun bilə müəyyən bir nöqsanları var. Əgər bu işi edirsə, o nöqsanı aradan qaldırmaq üçün edir, o boşluğu doldurmaq üçün. Başqa sözlə, hər hansı bir kamala yiyələnməkdən ötürü bu işi edir ki, o kamala çatsın, o kamala yiyələnsin. Necə ki, insanlarda bu misalı biz görürük. Hər hansı bir insan əgər müəyyən bir işin dalıca gedirsə, hədəfi və məqsədi nədir? Özündə olan boşluğu aradan qaldırsın, müəyyən bir kamala yiyələnsin və bu kimi, necə deyərlər, qərəzlər və məqsədlər. Başqa sözlə, elə hər hansı bir kamal yoxdur, o kamalı əldə etmək üçün, o kamilliyə yetişmək üçün müəyyən işləri edir ki, o kamilliyi əldə etsin. Bu, əşairənin istidlalı. Lakin əşairənin bu istidlalı naqisdir. İnşallah bu istidlalın batil olmağın, inşallah biz gələn dərsdə bəhs edəcəyik. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. بحمدك يا إلهي بدأت قولي وجئتك خاضعا ربي فكن لي فإن لم تعف عن ذنبي فمن لي
أنت الله مولانا الكريم.